haqqında, hansı xatirələr qalıb yaddaşında, Natiq haqqında bizə kiçik də olsa biraz məlumat verərdiniz. Bu Azərbaycan tanıyırsa, bütün dünya tanısın ki, bizim necə mərd, qeyrətli, vətənpərvər oğullarımız, igid oğullarımız vardı və yaşayırlar. Onlar ruhən bizimlədir. Zəhmət olmasa bir iki kəlmə danışardınız. Mən Şəhid Xəlilov, Natiq qardaş Xəlilov falan. Şəhid qardaşım belə deyə də əvvəldən belə də igid olub, cəsur olub. Yəni öz gittiğin her yerde görsədim. Hatta o məktəbdə oxuyarkən hüquqçu asıl olmaq istəyirdi. O belə də pis vəziyyətdə, dünyanın pis vəziyyətində getdi əskərlik xidmətinə. Orada da ağır əməliyyatlarda iştirak edib. Hatta onun tərəfnamələri var. Neçə dənə məktublar gəlib onun haqqında. Harada ağır əməliyyatlar olardı, gedirdi. Və belə deyə də sədrəkdə olub. Hatta o vaxt cənab Heydər Əliyev orada baş nazir olanda atam gelmişti onun yanına. O demək hər gün görürdü cənab Heydər Əliyevi. Görürdü. Yəni onun igidliyinə görə demək Naxçıvanın Şəhər rayonunun 3-cü zastavasında belə də ağır əməliyyatlarda olub, silahlı terror qarşısını alarkən və xüsusi igidlik göstərərək komandiri müdafiə edərkən şəhid olub. Hətta onun şəhidliyini də belə inanmayıblar. Oranın diviziya komandanlığı deyib ki, o şəhid ola bilməz. Yəni bu cür igid olub, operativ qrupada olub, qrupun rəisi olub. Hətta onun məktublarında da var neçə dənə şeylər yazılıb ki, Həzi Aslanovun, Mehdi Hüseyzadənin, Gərək Əsadovun, kimin layiqli davamcılarındandır və onların həyata keçirə bilmədiyi qəhrəmanlığı Şəhid Xəlilov Natiq Tarverdi oğlu bir daha təkrar etdi. Biz baş əri qarşınıza Naxçıvan diviziyası komandalığına bu məktublar gəlib. Hətta sonra cənab Heydər Əliyev, mərhum Heydər Əliyev atamı qəbula çağırıb. O vaxtlar çətin idi. Yəni böyük qardaşımla müharibədə atam bir dəfə getdi. Həmin vaxtı Ulu Öndərin qonağı vardı. Qəbul olamaz. Sonra da başı qarışdı böyük qardaşım Əfqana, Qaziyə. Yəni gedə bilmədi. Sonra da özü infarkt oldu. Heç sürək eləmədi. Buna Azərbaycan bayrağı ordeni verməyə. Hətta məktublar da var. Hətta o vaxtki illərdə Sərhəd qoşunların 5 illiyində səhv eləməsəm cənab general polkovnik Abbasən Nurzov Ulu Öndər Heydər Əliyevi məruzə edib. Hətta onu televizorda baxıblar hamısı. O hamısı var. Allah bütün şəhidləri rəhmət eləsin. Yəni hal-hazırda indi Naxçıvanda Şəhər rayonunun 3-cü zastavan hərbisi onun adını daşıyır. Onun hərbisində otağı, onu belə dedə bütün əşyalar qorunub saxlanır. Onun büstünü Türkiyədə gətirib qoyurlar. Sağ olsunlar, biz minnətdarıq o belə dedə xidmət rəisinə, cənab Elçin Quliyev müəllimə. Sağ olsun, yəni Ali Baş Komandana bu, bunlar hamısı onların sayəsindədir, minnətdarıq. Hər vaxt ilə də sərhəd qoşunları gəlir, gedir, xüsusən olaraq Göytəpə sərhəd dəstəsi 13-12. Yəni sağ olsun bu, buranın komandiri, sağ olsun, yəni hər vaxt ilə gəlirlər, gedirlər. Elə belə deyə də, heç bizdən də xəbər gəlirlər, şəhidin qəbrini ziyarət eləyir, gedir, evə gəlir. Nə deyim valla, onun igidliyinə desən. Natiqi Azərbaycan tanıdı. Bir şəhid kimi, bir mərd kimi, qəhrəman oğul kimi, qəhrəman igid kimi tanıdı. Və mən sizdən Natiq haqqında uşaqlığınızdan xatirə istəyərəm ki, Natiqin hansı xüsusiyyətləri var idi ki, onu yaddan çıxarda bilmirsiniz və nəsə olanda o anı xatırlayırsınız ki, Natiq belə deyərdi, Natiq belə edərdi. Hansı, nə qalıb yadında? Bax, onu mən istəyirəm. Natiq haqqında bulucu bir xatirə də olsa. O xatirə deyəndə belə deyəndə, hə məşə? Mən deyəm də, verilən işin öhdəsindən gəlməyincə o işi buraxmaz. Yəni, yəni tərsliyi var idi. Yox. Yəni o vətən. Sözündə duran idi. Sözündə duran idi. Amma balaca uşaq idiniz, qardaş idiniz. Nə yadındınız? Davanız mı? Yox, yox, sözüm deyən idi. Özdəki belə deyə də qohumun, əqrəbənin, kəndin, elin, hampanın, namusun qeyrətə çəkən oğlan idi. Belə deyə də atam gedmişdi orada hərbisiyə. Dedilər, Natiq orada demişlər, ata, sən Allah ona Natiq yox, can Natiqdir. Yəni orada o qədər o hörmətli var ki, belə deyə də heç kimi eləmədiyin o eləyirdi. Hətta burada bizim bu Nolşda işləyirdi bir dənə cənab polkovnik, əməliyyat axtarış şöbəsinin rəisi idi. O deyirdi ki, bizim belə deyə də nətər deyim,
getmədiyimiz yolu gedirdi. O gecə getdi, yolu biz gündüz gedə bilmirdi. Yəni bu zoroqi özü hər bir anda idi ki, hər bir hərəkəti qəhrəmanlıq idi. Qaldı ki, təkən uşaqlıqdan mənə danış. Uşaqlıqdan. Bax şəhidlər ölmür, şəhidlər həyatdadır. Mən istəmirəm şəhidləri göz yaşına xatırlayaq. Amma mən Natiq necə yadında qaldı? Uşaqlıqda hansı bir xatirə, balaca bir xatirə mənədir. Bax onu istəyirəm. Mehriban idin ən. Yəni tanıtdı, atanı tanıtdı. Hələ getməmişdən fərbi xidmətlər deyir ki, mən elə eləyəcəm ki, səni adınla, barmağınla göstərəcəklər. Hələ heç nə yox idi, heç ağlımıza gəlməzdi belə məqam. Bu cür nədir? Namusun qeyrətini çəkən oğlan idi. Yəni... Və bir də vurğulayım ki, bizim Natiqin adını yaşadan Natiq oğlumuz var, şəhidimizin adını daşıyır. Adı ilə böyüsün. Allah torpağı sana, Natiq oğlum, sənə ömür versin. İnşallah sənin xeyir işində, bax yığla, necə ki Natiq əminin adını da yaşadırsan, mən inanıram ki, davamlı olacaq bu iş. Allahın köməkliyinə, Allah şəhidlərimizin məqamını uca etsin, qazilərə can sağlığı versin. Mən şəhidlərə rəhmət demirəm, şəhidlərə salam olsun. Çünki şəhidlər ölməzdir, şəhidlər yaşayır və ruhən bizimlədir.